8 noyabr zəfər günü münasibətilə Bakı Sağlamlıq Mərkəzində tədbir keçirilib. Tədbirdə şəhid ailələrinin üzvləri, bir qrup qazi və müharibə iştirakçıları, tibb işçiləri, ictimaiyyət nümayəndələri və digər şəxslər iştirak edib. Tədbirdə Bakı Sağlamlıq Mərkəzinin icraçı direktoru Aysiman Həsənov açılış nitqi ilə çıxış edərək Azərbaycan ordusunun 44 günlük qəhrəmanlıq yolundan və bu yolda tibb işçilərimizin orduya göstərdiyi əvəzsiz dəstəyindən bəhs edib. Bakı Sağlamlıq Mərkəzində bir il öncə hadisələr başlayan anda bütün həkimlərimiz bu savaş nəticəsində yaralılarımızın müalicəsinə səfərbər oldular və Bakı Sağlamlıq Mərkəzində böyük şöbə yaradıldı və təbii ki, çoxlu sayda yaralılarımız bu şöbədə müayinə oldular, müalicə olundular, çoxsaylı əməliyyatlar olundu və buradan heç bir bizim yaralımız hamısı sağalaraqdan getdilər. Heç bir ölüm hadisəsi baş vermədi. Aysiman Həsənovun fikirlərini isə Milli Məclisin sədr müavini Adil Əliyev davam etdirib. Bizim bu günləri həkimlərimizin hesabına şəhidlərimizin sayı çox az oldu. Çünki ağır yaralı bizim qardaşlarımızı həkimlərimiz yaşatdı. Tədbirdə rəşadətli ordumuzun keçdiyi zəfər yolu ilə bağlı xronoloji video çarxı izlənilib. Bir öncə bu günlər düşündüyümüzdə əlbəttə ki, ölkə olaraq çox böyük çətin günlərdən keçdik, amma nəticə olaraq da bu gün hal-hazırda bunun biz qürurunu yaşayırıq bu gün. Yəni bizim də o zamanlarda, yəni bura gələn yaralılarımızdan, qazilərimizdən, yəni bizim onlara nə etsək belə cavabsız qalırdı. Bəzən elə olurdu ki, bizim boynumuzun borcudur, amma yenə də hər şey etməyə, bəzi yer cəhd göstərməyə çalışırdıq. Amma neyin etsək ki, onun haqqı asla ödənməz. Yəni biz də bu günün ən böyük haqqı qürurunu yaşayırıq. Çox əziyyətimizi çəkdilər. 11 dəfə əməliyyat elədilər məni. Allah haqqı, mən onların, yəni mən indi görürlər, gözlərində o sevinci görürəm ki, həqiqətən çox sevinirlər. İndi məndən yatan uşaqlar palatada, qalan oğlanlar görürlər ki, maşallah olsun, ayağa qalxmışam. Yəni çox pis vəziyyətdə idim. Həddindən artıq şükürlər olsun bu günümüzə. Tədbirin rəsmi hissəsi bitdikdən sonra tibb işçiləri ilə qazilər bir masa ətrafında əyləşərək nahar ediblər.